yenə o bağ olaydı. Yenə yığışaraq siz o bağa köçəydiniz. Biz də muradımızca fələkdən kam alaydıq. Sizə qonşu olaydıq. Yenə o bağ olaydı, səni tez-tez görəydim. Qələmə söz verəydim. Hər gün bir yeni nəğmə, hər gün bir yeni ilham. Yazaydım səhər axşam. Arzuya bax sevgilim, tellərindən incəmi? Söylə, ürəyincəmi? Yenə o bağ olaydı, yenə sizə gələydik. Danışaydıq, güləydik. Ürkək baxışlarınla ruhumu dindirəydin, məni sevindirəydin. Gizli söhbət açaydıq ruhun ehtiyacından. Qardaşından, bacından, çəkinərək çox zaman söhbəti dəyişəydin. Mənimlə əyişəydin. Yenə də bir vuraydı qəlbimiz gizli-gizli. Sənə əsmər bənizdi. Bu yaz bir başqa yazdı. Bu yaz daha da xoşdu. Vay o qəlbə ki, boşdu. Hər üfüqdə bir həvəs, hər bucaqda bir ümid. İnsanlar daha məsud. Duyğular daha incə, fikirlər daha dərin, ürəklər daha sərin. İnsanların vüqarı, tələbi daha yüksək. Yolumuzdan daş kəsək, təmizlənmiş biraz da. Ellərin keyfi sazdı, bu yaz bir başqa yazdı. Yenə o bağ olaydı, yenə o qumlu sahil, sular ötəydi dil-dil. Saçın kimi qıvrılan dalğalara dalaydım, dalıb ilham alaydım. Əndamını həvəslə qucaqlarkən dalğalar, qəlbimdə qasırğalar, fırtınalar coşaydı, qısqançlıqlar doğaydı, məni hirsim boğaydı. Cumub alaydım səni dalğaların əlindən, yapışaydım belindən. Xəyalımız üzəydi sevda dənizlərində, ləpələr üzərində. İlhamımın yelkəni zərrin saçın olaydı, sular xırçın olaydı. Bu nə gözəl şeirdi, bu nə gözəl mənzərə. Gəlin, baxın Xəzərə, çıxalım Buzovnada kiçik qayalıqlara, seyrə dalın bir ara. Gecələr sayrışarkən, ulduzlar lalə kimi, işıqlar jalə kimi. Çilənib dağlarkən ətrafa damla-damla, ən yaxın bir adamla. Nə gözəldi dinləmək suların nəğməsini, təbiətin səsini. Nə gözəldi dolaşmaq isti yay fəsilləri, bu sərin sahilləri. Nə gözəldi səhərlər bizim böyük ruhumuz, aşıb daşan duyğumuz, şəklindəki sulara baxaraq ləzzət almaq, bu mavi şehrə dalmaq. Dalğalar kimi qalxmaq, dalğalar kimi enmək, bəzən hürküb çəkinmək. Hər dalğa bir kişniyən, bəyaz yallı at kimi, bizim bu həyat kimi. Yenə o bağ olaydı sevdalar ölkəsində, o söyüd kölgəsində. İnci qumlar üstündə yenə verib baş-başa, yay vuraydıq başa. Günlərimiz keçəydi qızğın fərəhlər kimi, dolu qədəhlər kimi.
yarpaqlar arasından uzadaraq əlini, oxşayaraq telini. Gecələr darıyaydı saçlarını, ay gözəl, sən gözəlsən, ay gözəl. Əllərində əllərim, gözlərində gözlərim, asılaydı sözlərim, könlünün qulağından bir qızıl tana kimi, günəş doğana kimi. Bu yaz dostlarım biraz bəxtəvər olacaqlar, canciyər olacaqlar. Biraz da uzaqlara açacaqlar yelkəni, ruh yeni, həyat yeni. Çıxacaqlar göyləri aşaraq dönə-dönə, buludların fövqünə. Uçacaqlar sabaha, uçacaqlar yarına, yerin boşluqlarına. Vaxtilə bir kölgə tək hür yaşamaq istəyən bu insanoğlu bilsən, azadlıq ölkəsində daha şad olacaqdı, dünya dad alacaqdı. Yenə o bağ olaydı, yenə yığışaraq siz o bağa köçəydiniz. Biz də muradımızca fələkdən kam alaydıq, sizə qonşu olaydıq. Yenə o bağ olaydı, səni tez-tez görəydim. Qələmə söz verəydim, hər gün bir yeni nəğmə, hər gün bir yeni ilham. Yazaydım səhər axşam. Arzuya bax, sevgilim, tellərindən incəmi? Söylə ürəyincəmi?